Herkese salamlar. İlməvi kanalıma xoş gəlmisiniz. Yeni videolarımdan xəbərdar olmağınız üçün kanalıma abunə olub, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Biz sizinlə keçən dərs ilk ilmə necə toxuyuruq, sonra zəncir necə çəkirik, sehirli halqa və sehirli halqamızın içərisinə ilməni necə yığırıq, onları göstərmişdim. İndi isə sizə zəncir üzərində sıx ilməni necə toxuyuruq, yarım sütunu necə toxuyuruq, ikili sütunu necə toxuyuruq, üçlü sütunu necə toxuyuruq, onları göstərəcəm. Bu sütun sözləri sizə yarım trabzan, ikili trabzan, üçlü trabzan kimi də qarşınıza çıxa bilər. Elə isə başlayaq. 6 dənə zəncir çəkirik. 1, 2, 3, 4, 5 və 6. 6 zəncir çəkirik. Yeni başlayanlar üçün az zəncir çəkib o cür toxumaq daha yaxşı olar. Sıx ilmə toxuyuruq birinci. Bu ilmənin çıxdığı zəncirə deyil, ondan sonraki zəncirə milçəmizi salırıq. İpimizi götürürük. Burada 2 dənə ilmə oldu və bu 2 ilmənin ikisini birlikdə toxuyuruq. Sonra növbəti zəncirə milçəni salırıq. İpimizi götürürük. Yenə 2 dənə ilmə oldu. Və bu 2 ilməni birlikdə toxuyuruq. Və növbəti zəncirə milçəni salırıq. İpimizi götürürük. Və yenidən ipimizi götürürük və bu 2 ilməni birlikdə toxuyuruq. Və beləcə sıra sonuna qədər davam edirik. Mən burada sizə niyə görə az zəncirlə başlamağı dedim. Çünki biz burada 6 dənə zəncir yığmışdıq. Birinci zənciri toxumadıq. Növbəti 5 zənciri toxuduq. Burada 5 dənə ilmə olmalıdır. İlmələri saymaq lazımdır ki, azaldıb artırmayasınız. Bütün ilmələrin, bütün sıra boyu nə qədər toxusunuz, elə 5 dənə ilmə də qalmalıdır. 1, 2, 3, 4 və 5-ci ilmə. Bu bizim birinci sıramız idi. İkinci sıramıza necə qalxırıq? Baxın, bu ilmənin üzərinə bir dənə zəncir çəkirik. İşimizi fırladırıq və görürsünüz, burada bir dənə ilmə. Toxuduğumuz sonuncu ilmədə, amma indi birinci başlayırıq. Yenə ipi götürürük və bu 2 ilməni birlikdə toxuyuruq və yenə davam edirik sıra sonuna qədər. Baxın, milçəni toxuduğumuz görürsünüz, ilmə var burada. İlmənin arasından keçirdirik, içindən keçirdirik. İpimizi götürürük, toxuyuruq və yenidən götürürük və toxuyuruq. Baxın, sonuncu ilməmiz qaldı. Onu da toxuyuruq. Görürsünüz? İndi yenə sayaq. Görək 5 dənədir burada. 1, 2, 3, 4 və 5. Yəni ki, yaxşı olar ki, saya-saya gedəsiniz ki, sonda ya 4, ya 6, ya azaldıb artırılmış olmasın. Sonuncu ilmələri toxumaq mütləqdir. İndi 3-cü sıraya qalxanda yenə də zəncir çəkirik. İşi fırladırıq və beləcə 3-cü sıramızı da toxuyuruq. Davam edirik. Sonuna qədər. Baxın, sonuncu ilməmizi də toxuyuruq. Bu bizim sıx ilmələr ilə zəncir üzərində toxuduğumuz ilk motivimiz olsun sizin üçün. İndi yenidən 6 dənə zəncir çəkirik. Bir dəqiqə ilməni kiçildək. 1, 2, 3, 4, 5 və 6. İndi nə edirik? İndi baxın. Bu bizim 6-cı zəncirimizdir. Milçəmizin üzərində. Milçəmizin üzərinə ipi alırıq. Birinci deyil, ikinciyə
milçəni salırıq, ipimizi götürürük. Burada nə oldu? 3 dənə ilmə və bu 3 ilməni birlikdə toxuyuruq. Biz buna deyirik yarım sütun. Digər adıyla isə yarım trabzan. Baxın, yenə milçəmizin üzərinə ipi alırıq. Növbəti zəncirə salırıq milçəni, ipimizi çıxardırıq. Yenə ipimizi götürürük. Bu 3 ilməni birlikdə toxuyuruq. Nə olur bunlar? Yarım trabzanlar, yarım sütunlar. Və belə sıra sonuna qədər davam edirik. Sonuncu zəncirimizə də toxuyuruq üzərinə bu yarım sütunu. İndi ikinci sıraya keçirik. İkinci sıraya keçəndə yenə də milçəmizin üzərinə ipi alırıq. Bir dənə zəncir çəkirik. İşi çeviririk. Milçəmizin üzərinə yenidən ipi alırıq. Və növbəti ilmənin içərisinə ipi salırıq. Milçəni salırıq, ipi götürürük, üçünü birlikdə toxuyuruq. Yenə milçəmizin üzərinə ipi alırıq. Növbəti ilmədən milçəni keçirdirik, ipi götürürük və bu 3 ilməni birlikdə toxuyuruq. Buna deyirik yarım sütunlar, yəni yarım trabzanlar. Baxın, burada 4 dənə toxuduq. 1, 2, 3, 4 və sonuncunda toxuyuruq. Milçəmizin üzərinə ipi alırıq. Sonuncu ilməmizi də üçünü birlikdə toxuyuruq. Növbəti sıraya keçəndə milçəmizin üzərinə bir dənə zəncir çəkirik. İlməmizin üzərinə bir zəncir çəkirik. İşi fırladırıq və üçüncü sıranı yenidən o cür davam edirik. Yəni milçəmizin üzərinə ipi alırıq. İlmənin içərisindən salırıq. 3 dənə ilmə olur. Bu 3 ilməni birlikdə toxuyuruq. Və beləcə davam edirik. Belə. Sayaq. 1, 2, 3, 4, 5. Burada da 5 dənə ilmə. Yəni hər dəfə toxuyanda saymağınız lazımdır ki, azaltma, artırma olmasın. İndi sizə 7 dənə zəncir çəkirik. 7 dənə deyəcəm sizə niyə görə. 1, 2, 3, 4, 5, 6, 7. 7 dənə zəncir çəkirik. Milçəmizin üzərinə ipi alırıq. 1, 2, baxın, birinci zəncirə deyil, ikinci zəncirə deyil, üçüncü zəncirə milçəmizi salırıq, ipimizi götürürük. Gördünüz, burada 3 dənə ilmə oldu. İndi bu 3 ilməni necə toxuyuruq? İlk öncə bu ikisini toxuyuruq. Gördünüz, sonra yeni ipi alırıq və növbəti 2 dənə ilməni toxuyuruq. Buna deyirik ikili sütun. Və yenə milçəmizin üzərinə ipi alırıq. Növbəti zəncirin içərisindən milçəni keçirdirik. İpi götürürük. Burada nə qədər? 3 dənə ilmə oldu. Bu 3 ilməni necə toxuyuruq? Baxın, yenə ipi götürdük. İlk əvvəl ikisini, sonra isə ikisini toxuyuruq. Baxın, milçəmizin üzərinə ipi götürdük. Burada oldu 3 dənə ilmə. İlk öncə ikisini, daha sonra ikisini. Və beləcə sıra sonuna qədər davam edirik. Yenə ikisini və ikisini. Bu bizim oldu birinci sıramız. İkinci sıraya keçəndə isə nə edirik? 2 dənə zəncir çəkirik və işimizi fırladırıq. Və yenidən milçəmizin üzərinə ipi alırıq. Birinci ilmənin içərisindən toxuyuruq. Görsünüz 3 dənə ilmə. Sonra ikisini bir toxuyuruq və yenidən ikisini bir toxuyuruq və yenidən milçəmiz üzərinə ipi alırıq.
Növbəti ilmənin içərisinə milçəni keçirdirik, ipi götürürük. İkisini bir, ikisini də bir toxuyuruq sıra sonuna qədər. Görürsünüz, burada axırıncı qaldı. Milçəmizin üzərinə ipi alırıq. İkisini bir, ikisini də bir toxuyuruq. Növbəti sıraya keçəndə yenə də 2 dənə zəncir çəkirik. İşimizi fırladırıq. Milçəmizin üzərinə ipi alırıq. İlməmizin içərisindən ipi götürürük. Və yenidən bu 5 ilməni sıra ilə toxuyuruq. İpimizi götürürük. İkinci ilmədən milçəni salırıq. Toxuyuruq və toxuyuruq. Milçəmizi salırıq, ipi götürürük. Birinci 2 dənə ilməni, sonra 2 ilməni toxuyuruq. Sıra sonuna qədər davam edirik. Bunları bilmək vacibdir. Demək olar ki, bunlar toxuma sənətinin özülüdür. Bütün milçə ilə toxumalarda bunlar vacibdir. Bunları öyrənməlisiniz. Bunlara nə deyirdik? İkili trabzan ya da ikili sütun. Azərbaycan dilində sütun deyirlər, türk dilində trabzan deyirlər, amma bizim dildə də çox vaxt trabzan deyirlər. İndi üçlü trabzanı göstərək sizə, üçlü sütunu. Baxın, yenə də 7 dənə zəncir çəkirik. 1, 2, 3, 4, 5, 6, 7. Yadınızda saxlayın ki, birinci ilmə zəncir olaraq sayılmır. O ilmənin içərisindən çıxardılanlar zəncir sayılır. İndi sizə üçlü trabzanı göstərim. Üçlü trabzan üçün 8 dənə zəncir çəkirik. Milçəmizin üzərinə ipi alırıq. 1, 2, 3 dənə ilmə keçirik. Dördüncüyə üçlü trabzanı toxuyuruq. İndi diqqətlə baxın. Görürsünüz, burada da 3 dənə ilmə var. İpi götürürük. Bir dəfə toxuyuruq. Gördünüz, birinin içərisindən keçirdim. İpi götürürük. 2 dəfə toxuyuruq. İpi götürürük. 3 dəfə toxuyuruq. Və yenidən milçəmizin üzərinə ipi alırıq. Növbəti zəncirdən milçəni keçirdirik. İpi götürürük. Görürsünüz, 3 dənə. Yəni bunun bu cür dayanmağı sizi qorxutmasın ha. 3 dənə ilmə var. Bu 3 ilməni ipi götürürük. Birinci ilməni toxuyuruq. İpi götürürük. İkinci ilməni toxuyuruq. İpi götürürük. Üçüncü ilməni toxuyuruq. Və beləcə davam edirik. İkisini və ikisini. İkisini, yok, birincini, sonra ikincini ve üçüncünü. Bu oldu üçlü trabzan. Sıra sonuna kadar devam edirik. İndi növbəti sıraya qalxanda 3 dənə zəncir çəkirik. 1, 2, 3. İşi fırladırıq. Milçənin üzərinə ip alırıq. Ən birinci ilmənin içərisinə milçəni salırıq. İpi götürürük. 1, 2, 3. 3 dəfəyə toxuyuruq. Və yenidən növbəti ilmənin içərisinə 1, 2, 3. İpi götürürük. Baxın. 1, 2 və 3. İpi götürürük. 1, 2, 3. İpi götürürük. 1, 2, 3. Bu da oldu bizim üçlü trabzanımız. İndi isə sizə bu motivi sökmədən ilmək sürüşdürmək necə edirik onu göstərəcəm. Bir dənə zəncir çəkirik. Elə bir hansısa bir işinizi ilmək sürüşdürmə ilə bitirmək istəyirsiniz. Baxın, bir dənə zəncir çəkirik, işi çeviririk
və baxın birinci ilmədən milçəni keçirdirik. İpi götürürük və digər ilmənin içərisindən keçirdirik. Baxın, milçəni növbəti ilmənin içərisindən salırıq, ipi götürürük. Görürsünüz, burada 2 dənə ilmə qaldı. Sonra həmən bu ipi, ilməni digər ilmənin içərisindən keçirdirik. Yenə ipi götürdük və növbəti ilmənin içərisindən keçirtdik. Götürdük və buna sürüşdürmə deyirlər. İlmə sürüşdürmə deyirlər. Gördünüz? Belə. Göstərim bir də. Baxın, ilk ilmənin içərisinə milçəni salırıq, ipi götürürük və ilmənin içərisindən çıxardırıq. Görürsünüz, burada bir dənə ilmə qaldı. Yenə milçəni salırıq növbəti ilmədən, ipi götürürük və növbəti ilmənin içərisindən çıxardırıq. Baxın. Buna ilmək sürüşdürmək deyirlər. Sona qədər məni izlədinizsə, təşəkkür edirəm. Videolarımın altına rəy yazmağı və mənə dəstək olmağı, videolarımı bəyənməyi unutmayın. Təşəkkür edirəm.